Salam əziz izləyicilərim. 2021-ci ilin oktyabr ayının 30-una olan büzlər haqqında günlük proqnozları nəzərinizə çatdırmaq istəyirəm. Əvvəlcə bir məlumatda xatırladım ki, YouTube kanalımda büzlər haqqında həm aylıq proqnozları, həm həftəlik proqnozları, həm də günlük proqnozları yayımlayıram. Kanalıma abunə olub digər proqnozları da izləyə bilərsiniz. İndi isə keçək proqnozlarımıza, beləliklə Qoç bürcü. Qoçlar bugün daha çox alış-verişlərdə uğur qazanacaqlar. Səhər saatlarından başlayaraq günün ikinci yarısına qədər özünüzü bir qədər narahat hiss edəcəksiniz, ancaq buna baxmayaraq işlərinizin ardınca getməlisiniz. Günün birinci yarısında öz ideyalarınızı həyata keçirə biləcəksiniz, öz ideyalarınızdan irəli gələn işlərə başlaya biləcəksiniz. Gün orta saatlarına qədər həmin işlərin üzərində biraz gərgin şəkildə işləyəcəksiniz, ancaq istədiyiniz nəticəni ala biləcəksiniz. Günün ikinci yarısına doğru bir qədər istirahət etməyə çalışın. Günün ikinci yarısında əsas alış-verişlərinizi də həyata keçirməyə çalışın ki, bu alış-verişlər sizə daha çox uğur gətirəcək. Axşam saatlarında isə sevgi ilə xoş anlar yaşayacağınız görünür. Gecə saatlarında kariyeranızın növbət günləri üçün yeni planlarını qura bilsəniz daha yaxşı olar. Boğa bürcü. Boğalar bugün daha çox yeni işlərə başlamağa meyilli olacaqlar. Səhər saatlarından gördüyünüz işlər sizi bir qədər çox yoracaq. Günün birinci yarısında gəlir də əldə edə biləcəksiniz. Gün orta saatları sevgi məsələləri baxımından uğurlu zamandır. Günorta saatlarında çox da bədxərclik etməməyə çalışın. Günün ikinci yarısına doğru doğmalarınıza da baş çəkməyə çalışın. Günün ikinci yarısında kariyera ilə bağlı şans ələ düşə bilər. Axşam saatlarında yeni işlərə başlaya biləcəksiniz. Gecə saatlarında isə kariyeranızın növbət günlər üçün yeni adımlarını planlaşdırsanız daha yaxşı olar. Əkizlər bürcü. Əkizlər bugün daha çox sağlamlıqlarına və səhhətlərinə diqqət yetirməlidirlər. Səhər saatlarından gördüyünüz işlər sizi bir qədər yorub əldən salacaq. Günün birinci yarısında doğmalarınıza da baş çəkməyə çalışın. Günün birinci yarısında əsasən də günorta saatlarına doğru öz ideyalarınızı həyata keçirə biləcəksiniz. Günorta saatlarında isə kariyera ilə bağlı iki müxtəlif insana müraciət edəcəyiniz görünür ki, həmin insanlar sizə köməklik edəcək, ancaq bir qədər gec alınacaq. Gün ikinci yarısında özünüzü bir qədər pis hiss edəcəksiniz, əsasən xronik xəstəliklərlə bağlı narahatçılığınız olacaq. Axşam saatlarına doğru sevdiyiniz insanlarla birlikdə vaxt keçirməyə çalışın. Gecə saatlarında isə maddi məsələləri götür-qoy etsəniz daha yaxşı olar. Xərçəng bürcü. Xərçənglər bugün daha çox kariyeraya can atacaqlar. Səhər saatlarından öz ideyalarınızı həyata keçirməyə çalışacaqsınız, demək olar ki, müəyyən qədər nəticədə alacaqsınız. Günün birinci yarısında, əsasən günorta saatlarına qədər özünüzü narahat hiss edəcəksiniz, ancaq bu narahatçılıq ötəridir. Günün birinci yarısında təkliflər də ala bilərsiniz, həmin təklifləri qəbul etməyə dəyər. Günorta saatlarında həmin təkliflə bağlı başqa məkana üz tutacağınız görünür. Həmin məkanda özünüzü daha çox narahat hiss edəcəksiniz. Sağlamlığınızın qeydinə az da olsa qala bilsəniz, daha yaxşı olar. Günün ikinci yarısında isə sevgidə xoş anlar yaşayacaqsınız, ancaq buna paxıllığı tutan insanlar da var. Çalışın ki, həmin insanlarla mübahisəyi yaradıb, keyfinizi pozmayasınız. Gecə saatlarında isə növbət günlərinin işlərini planlamağa çalışın. Şir bürcü. Şirlər bugün daha çox doğmaları ilə vaxt keçirəcəklər. Səhər saatlarından öz ideyalarınızı həyata keçirə biləcəksiniz, ideyalarınızdan irəli gələn işləri başlayacaqsınız, həmin işlə bağlı başqa məkana üz tutmalı olacaqsınız. Həmin məkanda işlərinizi tamamladıqdan sonra isə doğmalarınızın yanına qayıtmalısınız. Onlara nə qədər çox vaxt ayırsanız, o qədər yaxşı olar. Günorta saatlarında aldığınız təklifi qəbul edə bilərsiniz, həmin təklif sizə bir qədər qazansa gətirəcək. Axşam saatlarına doğru alış-verişlər üçün daha uğurlu zamandır. Gecə saatlarında isə çalışın ki, növbəti günlərin maddi məsələlərini planlaşdırasınız. Qız bürcü. Qızlar bugün daha çox işdə uğur qazana bilərlər. Səhər saatlarından yeni işlərə başlaya bilərsiniz. Həmin işlərə öz ideyalarınızı da tətbiq etsəniz, daha çox uğur qazanarsınız. Ancaq əvvəl siz öz ideyalarınızı təklif edərkən,
mübahisələrə səbəb olacaq. Öz ideyalarınızı mülayim şəkildə irəli sürməyə çalışın. Günün ikinci yarısına doğru isə alış-verişlər üçün daha uğurlu zamandır ki, iki müxtəlif məkandan alış-veriş edəcəyiniz görünür. Axşam saatlarında kariyeranızla bağlı yeni planlar ortaya ata bilərsiniz, ancaq həmin planların üzərində bir qədər çox işləməli olacaqsınız. Gecə saatlarında isə kariyeranızın növbət günlər üçün yeni planlarını qursanız daha yaxşı olar. Tələzi bürcü. Tələzilər bugün daha çox maddi məsələlərlə məşğul olacaqlar. Səhər saatlarında əsasən planlar üzərində işləyəcəksiniz. Günün birinci yarısında planlarınızı həyata keçirə bilsəniz, gəlir də əldə edə biləcəksiniz. Günorta saatlarına doğru işlə bağlı başqa məkana üst tutmalı olacaqsınız. Həmin məkandakı işləriniz qaydasında gedəcək. Əsasən günorta saatlarında günün əsas işlərini tamamlamalı olacaqsınız. Günün ikinci yarısına doğru özünüzü bir qədər əzgin və yorğun hiss edəcəksiniz. Günün ikinci yarısında çox da bədxərclik etməməyə çalışın. Əks təqdirdə günün sonunda pulsuz qalarsınız. Axşam və gecə saatlarında isə karyerada yüksəliş üçün şans əlinizə düşəcək. Əqrəb bürcü. Əqrəblər bugün daha çox alış-verişə meyilli olacaqlar. Demək olar ki, etdikləri alış-verişdə də uğur qazana biləcəklər. Səhər saatlarında əsasən iki müxtəlif plan üzərində işləyəcəksiniz, həmin planları tamamlayar-tamamlamaz həyata keçirməyə çalışacaqsınız. Günorta saatlarına yaxın karyera ilə bağlı bir qədər xərcləriniz də çıxa bilər, ancaq çalışın ki, tanımadığınız insanlara pul verməyəsiniz. Günün ikinci yarısına doğru aldığınız təklifi qəbul edə bilərsiniz. Günün ikinci yarısında əsasən də axşam saatlarına qədər günün işlərini yekunlaşdırmalısınız. Axşam saatlarında çox da bədxərclik etməməyə çalışın. Gecə saatlarında isə növbəti günlərin maddi məsələlərini planlaşdıra bilsəniz daha yaxşı olar. Oxatan bürcü. Oxatanlar bugün yeni işlərə başlaya bilərlər. Səhər saatlarından nə isə mübahisələrə bir qədər həvəslisiniz. Çalışın ki, mübahisə və münaqişə yaratmayasınız. İstədiklərinizi mülayim şəkildə desəniz, bəlkə həyata keçirmək mümkün oldu. Günün birinci yarısında özünüzü bir qədər də gərgin hiss edəcəksiniz. Bu gərginliyiniz axşam saatlarına qədər davam edə bilər. Günorta saatlarında karyera ilə bağlı planlar düşünəcəksiniz. Ancaq həmin planları həyata keçirməyin zamanı deyil. Günün ikinci yarısı alış-verişlər üçün daha uğurlu zamandır. Günün ikinci yarısında aldığınız təklifləri qəbul edə bilərsiniz, həmin işlərə başlaya bilsəniz daha yaxşı olar. Axşam saatlarında bir qədər səhhətinizə diqqət yetirməyə çalışın. Gecə saatlarında isə növbət günlərin maddi məsələlərini planlaşdıracaqsınız. Oğlaq bürcü. Oğlaqlar bugün daha çox maddi məsələlər üzərində işləyəcəklər. Səhər saatlarında doğmalarınıza vaxt ayırmalısınız. Əgər doğmalarınıza vaxt ayıra bilsəniz, günün birinci yarısında gəlir də əldə edə biləcəksiniz. Bəlkə də onlar sizə müəyyən qədər maddi köməkli edəcəklər. Günorta saatlarına yaxın isə işlə bağlı başqa məkana üst tutacağınız görünür, həmin məkandakı işləriniz yaxşı gedəcək. Günün ikinci yarısında bir qədər özünüzü əsəb və narahat hiss edəcəksiniz, çalışın ki, boş yerlərə pul məsrəf etməyəsiniz. Axşam saatlarında və gecə saatlarında isə növbət günlərin maddi məsələlərini planlaşdırsanız daha yaxşı olar. Dolça bürcü. Dolçalar bugün daha çox öz ideyalarını həyata keçirməyə çalışacaqlar. Elə səhər saatlarından öz ideyalarınızı həyata keçirmək üçün bir neçə istiqamətdə pul da xərcləyəcəksiniz. Çalışın ki, boş istiqamətlərə çox da bədxərclik etməyəsiniz. Günorta saatlarına doğru doğmalarınıza da vaxt ayırmağa çalışın. Günün ikinci yarısında isə planlarınızı həyata keçirə biləcəksiniz. Axşam saatlarında özünüzü yoğun və əzgin hiss edəcəksiniz. Gecə saatlarında isə demək olar ki, bir qədər gəlir də əldə edə biləcəksiniz. Balıqlar bürcü. Balıqlar bugün əsasən maddi problemlərin həlli ilə məşğul olacaqlar. Səhər saatlarında maddi problemlər özünü bir qədər önə verəcək. Həmin maddi problemlərin həlli ilə bağlı başqa məkana üst tutmalı olacaqsınız. Həmin məkanda isə işləriniz o qədər də yüksək səviyyədə getməyəcək. Günorta saatlarında yeni ideyalarınızı həyata keçirə bilsəniz, bu sizə həm maddi baxımdan, həm də kariyera baxımından kömək edə bilər.
Günün ikinci yarısında bir qədər istirahətə də vaxt ayırın, axşam saatlarında isə çalışın ki, günün yarımçıq qalmış işlərini tamamlayasınız. Gecə saatlarında kariyeranızın növbət günləri üçün yeni addımlarını planlaşdıra bilsəniz daha yaxşı olar. Əziz izləyicilərim, bizlər haqqında bugünlük proqnozlarım bu qədər. YouTube kanalıma abunə olub, digər proqnozları da izləyə bilərsiniz. Kanala abunə olarkən, zınqrov işarəsini vurmağı unutmayın ki, yeni videolar yüklənərkən xəbərdar olasınız.